İsmail rayonu Qurban Efendi kəndi ərazisində yol nəqliyyatı hadisəsi baş verib. Hadisə yerinə dərhal Fövqəldə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti İsmail rayon yanğından mühafizə hissəsinin yanğın söndürən xilas ediciləri cəlb edilib və müəyyən olunub ki, Şagman və İsuzu markalı yük avtomobillərinin toqquşması nəticəsində qəza baş verib və sürücülər deformasiyaya uğramış avtomobildən sıxılmış vəziyyətdə qalıblar. Qeyd edək ki, hadisə bugün Qəbələ İsmailı Şəki yolunun rayonun Xanagah kəndində keçən ərazisinin 35-ci kilometrliyində baş verib. Yol nəqliyyat hadisəsində xəsarət alan 2 nəfər İsmailı rayon mərkəzi xəstəxanasına gətirilib. Xəsarət alanlardan birinin vəziyyəti ağır, digərinin isə orta ağır qiymətləndirilir.